İpə uşaqları süngülərin uclarına keçirirdilər. Yüzlərlə qız gəlin, uşaq, qoca, erməni qəsbkarlarından canlarını qurtarmaq üçün Cənubi Azərbaycana keçmək istərkən Arazın coşqun sularına qərq olurdu. Çayın sahilində qalanları isə erməni quldurlar qılıncdan keçirirdilər. Araz sahilində insan cəsədləri qalaqlanmışdı. Sözün həqiqi mənasında Arazın suyu qan rəngində, qan dadında idi. Tarixi mənbələrdən məlum olur ki, həmin vaxt Yaycı kəndində 2500 nəfər dinc sakin qətlə yetirilmişdi. 90 sənə öncə Yaycı kəndinə vurulmuş bu yara hələ də qaysaq bağlamayıb. Hər dəfə bu soyqırım abidəsinə baxanda Yaycı cəmaatı o müthiş günləri xatırlayır. Gənc vaxtlarımızda hələ ağlım kəsən vaxt, hələ baxırdım ki, bu kənddə elə bir vatəndir. Yaşlılar, nə tərdiyərli, orta yaşlılar, hamısı elə bir yas içindədilər. Çünki ona görə ki, Andranik adında erməni məlun bu kəndə ən Nax Respublikada, sənə deyim ki, birinci olaraq buranın əhalisinə çox güclü qırğın vermişdi. Kənddə hamının qolsuz Yasəmən adlandırdığı, gözünün qarşısında səkkiz bacısının tikə-tikə doğrandığını görən, özünün bir qolu kəsilən Yasəmən xala indi dünyada yoxdur. Onun ruhunun dolaşdığı bu ev çox hadisələrin şahididir. Yasəmən xalanın çəkdiklərini, onun yaşadıqlarını, onun yaddaşını indi onun gəlini Rübabə xanım yaşadır. ...17 il onunla bir yerdə yaşamışıq. 1991-ci ildə rəhmətə gedib. Onun qolunun kəsilməsi haqqında mən çox izah eləyib, söhbət eləyib erməni-müsülman necə erməni kəsmişdi. Burdan qovalamışdı düz Arazın qırağına qədər. Atınla bu minmişdi, ata ki qaçmışdı, 7 yaşındaydı. Hər şeyi başlı başına ötürüb... özlərini istəyirdilər çıpsınlar, Arazdan geçsinlər oyuna. 8 bacı idilər, bir qardaş. 8 bacının hamısını erməni pencər bıçaq eləmişdi. Hətta Gülxanımın qarnında, üzr istəyirəm, uşağı çıxatmışdı, süngüyə taxmışdı. Ancaq onu danışamınam, kövrəlləm, arva çox xeylə söhbət eləyibdi. Cüt uşağın ikisində, ananı da, balanı da necə öldürmüşdü 60-lı Arazın qırağına. Qız xanımı ancaq Məhəmməd adlı oğlu var idi. O Məhəmmədi 8 yaşındaydı Məhəmməddə. Bacısı həmən qız xanım yaralı qarnın necə yarmışdılar, güllə dəymişdi. Balası o yerindən gəlir, üzü quylu, ana bala qucaqlaşıb bircə yerdə canı çıxmışdı. Həyətimizin aşağısındadır elə ora yeri. Hər cümə axşamı arvad gedib orada oturardı, ağlayardı gələrdi. Sonra İzzət onun kimin, İzzətin nişanlı idi. Nişanlısı ilə ikisində orada yarlığan vardı da, su gedib, ora yarlığan deyirlər. O yarlığanda ikisində nişanlısı ilə özünü tikə-tik eləyib yığmışdılar ora. Cecimin içində gətirmişdilər. Sonra bunun qaynanam Arazın qırağından deyir, istəyirdim qaçım ki, o yana sarı erməni gəldi, yapışdı başımın tükündən. Necə fırlatdı, birdən ora tulladı. Tullayandan sonra deyir, qolumu belə yapışdı qolumdan, belə tulladı. Qolum deyir, elə bir qurbağa kimi tullandı, getdi. Hələ də qolum gözümün qabağından çəkilmiş ki, necə tullanırdı. Tullanırdı birdən ora, oradan ora qolum. Ondan sonra deyir, məni həylatdı ölülərin içində, orada qaldım ölülərin içində. Ölülərin içindən handan hana deyir, biraz sakit deyəndən sonra gördüm bir çıplaq adam var. Amma deyir, o qədər təpik çalmışdı, nəfəs alamırdım kürəyimə. Deyir, həmən çıplaq adam mənə keçirdi, Araz o biri taya, birazdan keçdi, gördüm deyir, o qədər ölü var orada. İnək də var, necə arxaca yatır. O
ölülərin içi həylə bilmirdik ki, ölüdür, diridir. Elə həylə ölülər də davar arxaca yatan kimi yatmışdılar. Mən apardılar məni Təbrizə deyir. Təbrizdə onun qabırğalarını sındırmışdılar. Yedin adam idi. Çiyin gəlirdi, getirdi qıçığın arasını. Bir dənə sağ tərəfində bir dənə qabırğası yox idi. İranda çıxartmışdılar. İndi o saydı bəyə də ölərdi. Onu necə səlqə ilə onun qabırğalarını çıxartmışdılar. Yedin adam idi. Bu çiyin gəlirdi, getirdi qıçığın arasını. Sağ əli də biləkdən, bırdan yox idi. O pis bir, ancaq yenə də öz işinlə, da öz işin, hər işin özü görür. Bir də onun bir bacısı var idi, o da Səkinə. Səkiz bacı, yenə dediğim kimi bir qardaş idilər. O qardaşların da başından vurmuşdular, şaşqa deyirdi, da bilmirəm nədir, şaşqa ilə. Başı yaralı idi. Dədəsi qıçından yaralanmışdı. Deyir, pencər bıçaq olmuşduq. 12-13 baş küflətdən deyir. Qayıtdıq, gəldik. 4 duvar, 2 invalid adam. Otduq əvin içində. Ömrünün ixtiyar yaşında olan Həsən kişi o müdhiş olaylar barədə həyəcansız danışa bilmir. 1918-ci ildə, deməli iyun ayının axırları, iyul ayının əvvəllərində taxıllar deyir təzə sütül başlamışdı. Bu bizim kəndin qabağı xəris taxıllıq idi, arpa buğda əymişdilər. Axşam çağına yaxın erməni qoşunları kəndin Çulfa tərəfindən, Qızılqaya deyilən yerdən Yacı kəndinə hücum edərək Yacı əhalisinin böyük əksəriyyət hissəsi, deməli cavanları, yaxud qocaları, burada qabaqda İran ilə bizim qonşuluqda Ələmdar kəndi var, getmişdi ora bazara. Kətdə iki qismi çox azlıq idi. Arvad, uşaq, hamısı evdə, eşikdə bu hadisəni görən kimi üz qoyurlar araza tərəf ki, qaçsınlar İrana özlərinin canlarını qutarmaq üçün. Uşaqlar, qadınlar, qocalar və s. Ermənilər kəndə baskın edirlər bu dövrdə. Baskın zamanı çüftə top atılır, topu ilə işarə verirlər. Oyan oyandan, gün çıxan tərəfindən və gün batan tərəfindən. Hücum zamanı cəmiyyət tökülür araza tərəf. Arazın böyük bir hissəsi o zaman daşqın zamanı idi. Bəzi yerlərdə araza girib İrana keçmək mümkün olurdu. Onlara ulum deyirlər, dayaz yerlər. Cəmiyyət deməli tökülən zaman cavan uşaqlar, qocalar, hamısı tökülür araca. Bunlar da hücum edirlər kəndə. Əksəriyyətin bunlar güllə atmayıblar. Hamısın xəncəli ilə, niza ilə doğruyublar. Gəlinləri, qızları, cavanları, qocaları və s. Çox ailədən, o cümlədən mənim ailəmdən, ana nənəmi, xalamı öldürüblər. Deməli, elə əziblər ki, bunu hövsərə çanağı qırılıbdı, düşüb taxı zəmsinin içinə, balasını da vırıblar, yanında ölübdü. Anam isə bir nəfər deməli yazının cavan adamı, dərvişəlidir, kəlbə dərviş deyərdilər o zaman. Tutur bu qadınların, uşaqların əlindən, o dayaz yerdən kesirmək üçün İrana da, ki, erməni əlindən qutarmaq üçün. Buradan araz elə eləyir ki, su basır deməli cəmiyyəti suyun dərin yerinə. Suyun dərin yerində basan zaman
anamın dalında uşaq olur. Bir yaşında uşaq olur. O uşaq görür ki, boğulur. Canın özü də boğulur. Can, uşağı deməli canı bədənindən asır, ötürür suya. Uşaq gedir suda boğulur. Mənim deməli böyük bacım, boğulub mənim böyük bacım. 18-ci ilə, deməli o 17-ci il təvəllüdüydü, 18-ci ildə bu hadisə olubdu. Sonra, qayıdandan sonra kimlər nələr deyirdiyinin hamısı belə şahidiyəm. Mənim öz ailəmlə, yəni yoldaşımın 4 xanımı.